şəhid ailələrinə təzminat verilməlidir. Onlar bizim üçün ölüblər. Bizim vətənimiz uğrunda şəhid olublar. Elə belə özləri gedib şəhid olmayıblar. Bunlara bütün ölkələrdə, xüsusən Türkiyədə çox mükəmməl bir qayda qoyublar ki, nə qədər onlara təzminat verirlər. Hətta uşaqlarının 18 yaşına qədər onlara pul ödəyirlər. Bizdə də olmalıydı, amma mənə elə gəlir ki, olmalıydı bizdə də, verməliydilər. Bilmirəm, verirlər mi, vermirlər mi? Bizim dövlətimiz bu şəhid ailələrinə və bizim o varlı təbəqələrimiz, deməli iş adamlarımız onlara çox kömək eləmədilər. Şəhid bizim üçün olub, bizim xalqımız üçün olub, bizim vətənimiz üçün, vətəni qorumaq üçün şəhid olub. Oturduğu yerdə onlar ölməyiblər heçəsi. Biz əgər bu şəhidlərin qədrini bilməsək, bizi hamı qınayar. Hamı qınayar. Bax, mən sizə açıq deyirəm, yaxşı olardı ki, hökumət də buna bir qanun qoysunlar. Yəqin ki, qoyarlar. Bəlkə də var, bilmirəm, mən açıq deyim ki, mən bilmirəm, varmı belə bir 11 min manat veriblər mi əvvəlcədən, yoxsa verməyiblər mi? Verməlidirlər qanunla. Hər bir ölkədə şəhid ailəsi dövlət təzminatında olur. Dövlət ona təzminat verir müəyyən qədər. Yaşaması üçün, onun yerdə qalan ailəsi üçün, evladı üçün, atası, anası üçün verməlidir. Mən müğənniyəmsə, gey müğənniyimi eləməliyəm. Müəlliməmsə, müəllimliyimi eləməliyəm. Amma deputat o adam olmalıdır. Hüququ bilməlidir. Dünya hüququnu, dünyada gedən prosesləri bilməlidir. Siyasəti bilməlidir. O ayrıca bir elmdir. İqtisadiyyatı bilməlidir. Necə qaldıraq iqtisadiyyatı? Sosial şöbəni bilməlidir. Bunları bilmirsə, mənim burada müəllim kimi ki, burada fiziologiyadan dərs dərsə deyiləm. Mən ömründə deputat olmaq fikrində də olmamışam, olmaq da istəmirəm. Mənim o qədər gözəl bizim insanlarımız var, hüquqşünaslarımız var, bizim deputat olası insanlarımız var. Onlar olmalıdırlar. Onlar xalqını sevməlidir, dövlətini sevməlidir. Bu insanlar bunu başa düşməlidirlər ki, bu vətən bizimdir, bu məmləkət bizimdir. Bu məmləkətə yəyə durmamışıq, qardaşım. Məmməd Əminin dövründə 1918-ci ildə 114 min kvadrat kilometr sahəm var idi. Rusla birləşdik, Rus əlimizdən aldı, apardı, Erməniyə verdi. 86 min kvadrat qaldı. İndi də Qarabağı ortadan alıb da Erməniyə verib. İndi də 54 min, 56 min kvadrat kilometr qalıb. Deməli, 100 ildə yarısından çoxu torpağımızın gedib. Niyə? Çünki biz hələ məmləkətimizin, dövlətimizin qədrini bilmirik və ona qiymət verməyi bacarmırıq.